30 sentyabr 2020 yıl. Əks hücum əməliyyatlarının 4-cü günü. Bugünə qədər bütün istiqamətlərdə ağır itkilərə məruz qalan düşmənin 2300-dən artıq canlı qüvvəsi məhv edilmişdi. Cəmi 4 gün ərzində Ermənistan ordusu 130 tank, 200-dən artıq ağır artilleriya, 25-dən artıq hava hücumundan müdafiə vasitəsini itirmişdi. Ordumuzun həmlələri nəticəsində 6 komanda idarəetmə və komanda müşahidə məntəqəsi, 5 silah sursat ambarı, 50-dən artıq tank əleyhinə vasitələr, 55-dən çox avtomobil texnikası sıradan çıxarılmışdı. Təkcə 30 sentyabr tarixində 8 ədəd qrad yayılım atəşli reaktiv sistem məhv edilmişdi. Hər dəqiqə geriləyən düşmən isə çıxış yolunu təxribatlara əl atmaqda görürdü. Keçən ilin bugünü düşmənin top atəşi nəticəsində Horadiz şəhərində bir mülki şəxs həlak oldu, 3 nəfər isə xəsarət aldı. Bununla da həlak olan mülki şəxslərin sayı 15-ə, xəsarət alanların sayı 49-a çatdı. Cəbhədəki vəziyyəti mütəmadi olaraq diqqətdə saxlayan Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev 30 sentyabr tarixində 1-ci xanım Mehriban Əliyeva ilə birlikdə Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Klinik Hospitalında müalicə olunan hərbçilərlə görüşdülər. Bizim əskərlərimiz xilaskar əskərlərdir. Erməni əskərləri, işğalçı əskərlərdir. Fərq bundadır. Biz öz torpağımızda vuruşuruq. Erməni əskəri başqa dövlətin torpağında, Azərbaycan torpağında ölür. Və mən erməni xalqına üz tutub demək istəyirəm ki, onlar öz rəhbərliyinin çirkin əməllərinin qüruvuna çevrilməsinlər. Bugün öz hökumətini məsuliyyətə cəlb etsinlər. Öz evladlarını Azərbaycan torpaqlarına göndərməsinlər. Nə işi var erməni əskərinin Azərbaycan torpağında? Biz öz torpağımızda vuruşuruq. Bizim əskər zabitlərimiz öz torpağında həlak olur, öz torpağında yaralanır və biz öz torpaqlarımızı azad edirik. Və artıq 4-cü gün davam edən döyüşlərdə Azərbaycan ordusu uğurlu əməliyyat keçirərək strateji yüksəklikləri işğalçılardan azad edib, bir neçə yaşayış məntəqəsini işğaldan azad edib, uzun fasilədən sonra biz bu torpaqlara qayıtmışıq, bu torpaqlarda öz bayrağımızı sancmışıq və artıq bu torpaqlardan heç kim bizi çıxara bilməz. Müharibə isə təkcə işğal olunan torpaqlarda deyil, həm də informasiya cəbhəsində gedirdi. Sentyabrın 30-u Avropa İttifaqı Şurasının prezidenti Charles Michel prezident İlham Əliyevə zəng etdi. Prezidentin cavabı qısa və prinsipial oldu. Ermənistan Azərbaycana qarşı hərbi təxribata əl atıb. Azərbaycan ordusu buna cavab olaraq əks hücum əməliyyatları həyata keçirir. Statın sonu. Alidən sıraviyə kimi hamı cəbhədən xəbər gözləyirdi. O günlər hamı səhəri düşmənin məhv edilmiş silahlarını görməklə açırdı. Düşmən tarixinin ən böyük məğlubiyyət payızını yaşayırdı. Əgər buna yaşamaq demək olarsa.